İyun ayında 190 manatlık bir dəfəlik ödəmənin verilməsi nəzərdə tutulmur. Biqaz xəbər verir ki, bunu Azvizyon AZA açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Fazil Talıbov deyib. O bildirib ki, karantin rejiminin yumuşaldılması, əmək bazarının canlanması insanlara yenidən öz iş yerlərinə dönməyə imkan verir. İnsanlar artık öz gelirlerini formalaştırır ve kazancılarını elde edirlər. Vatandaşlar gönderilen imtina cevablarından haklı ve haksız narahatlıklarını bildirebilirler. Ərizələrə bakılma müddəti var. Bir ay müddətində cevap verilir. Biz bunu daha operatif hayata geçiririk. Bəzi hallarda vatandaşlar özleri hakkında olan məlumatlardan məlumatsız idilər. Məsələn, insanlar var idi, boşanıb, lakin şəxsiyyət vəsiqəsini dəyişməyib. Aktiv vüyünü olub, amma onu bağlatmayıb. Maşını olub, satıb, adından çıxarmayıb. Bu şəxslərin data məlumatları düzəlsə də, lakin onlara yenidən 190 manat verilməyəcək. Çünki bir dəfəlik ödənişin olduğu 600 bin şəxsə artıq bütün ödənişlər edilib. Fazil Talıbov həmçinin qeyd edib ki, may ayında 3000-dən çox vətəndaş əmək müqaviləsi bağlayıb. Əmək müqaviləsi bağlayarkən həmin şəxslərin işsiz statusu ləğv edilir və 190 manat almır. Vətəndaş 190 manat almaqdansa daha çox işləmək marağındadır.